Pop Aloe, viruslara karşı immünitetinizi mükemmel dadla güçlendirin. Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesinde qeyd edin. Azərbaycanın digər şəhər və rayonlarında qanun və qaydalar necədirsə, işğaldan azad olunan ərazilərdə də eyni olacaq. Buna heç kimin şübhəsi olmasın. Bu məsələdə Azərbaycanın mövqeyi dəyişməzdir. Bu sözləri redaktor Azam millət vəkili Vüqar İskəndərov deyib. O bildirib ki, Xankəndi, Xocavənd və Xocalı da daxil olmaqla bütün işğaldan azad olunan ərazilərdə Azərbaycan bayrağı dalğalanacaq. Azərbaycan 44 günlük vətən müharibəsində şanlı qələbə qazandı və bu bizim qürur mənbəyimizdir. Artıq torpaqlarımız bütün sərhədlərimiz bərpa olunub. Bundan sonra azad olunan ərazilərdə quruculuq işləri başlayır. Bugünə qədər qondarma, terrorçu rejim torpaqlarımızı, şəhərlərimizi viran qoymuşdu. Həmin qondarma qurumu Ermənistanın özü də daxil olmaqla heç bir ölkə tanımayıb. Artıq həmin torpaqlardan qondarma rejimə məxsus bütün atributlar yığılıb zibil qutusuna atılır. Bu belə də olmalı idi. Çünki Azərbaycan öz torpaqlarında idarəçiliyini bərpa edib. Qondarma rejimin orada heç bir hüquqi hökmü qalmayıb. Bu Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış bəyanatda da öz əksini tapıb. Deputat Vüqar İskəndərov şəkillərin həllini illərdəki gözlədiyi problem çözəcək. Qeyd edək ki, separatçıların rəhbəri Aray Qaratunyanın Qarabağdan qaçmağa hazırlaşması ilə bağlı xəbərlər yayılıb. Buna səbəb isə onun illərdir işğal altındakı torpaqlarımızda qurduğu biznesin çökməsidir. Belə ki, vaxtilə o Xankəndində Nairi Univermağın Xocavənddə şərab zavodunun sahibi olduğunu təsdiqləmişdi. İndi onun Nairi Univermağı dağılıb, şərab zavoduna isə binokulla baxa bilmir. Qarabağda ona məxsus şirkətlərdə və torpaq sahələrində 2000-ə qədər insanın çalışdığı təxmin olunurdu. İl noyabrın 1-i vəziyyətini ölkə iqtisadiyyatında muzla çalışan işçilərin sayı ötən ilin eyni dövrü ilə müqayisədə 44,3 min nəfər və ya 2,7% artaraq 1685,3 min nəfər olmuş, onlardan 914,9 min nəfəri iqtisadiyyatın dövlət sektorunda, 770,4 min nəfəri isə qeyri-dövlət sektorunda fəaliyyət göstərib. Ox24.com-un məlumatına görə bildirilir ki, muzla işləyənlərin 19,5% təhsil, 18,2% ticarət, nəqliyyat vasitələrinin təmiri, 13,1% sənaye, 8,2% əhaliyə səhiyyə və sosial xidmətlərin göstərilməsi, 8,0% tikinti, 6,6% dövlət idarəetməsi və müdafiə, sosial təminat, 4,5% nəqliyyat və anbar təsərrüfatı, 3,5% kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıq, 3,4% peşə, elmi və texniki fəaliyyət, 1,8% maliyyət və sığorta fəaliyyəti, 13,2% isə iqtisadiyyatın digər sahələrində məşğul olublar. 2020-ci ilin yanvar-oktyabr aylarında ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 14,7% artaraq 704,5 manat olub. İqtisadiyyatın mədəni çıxarma sənayesi, maliyyə və sığorta fəaliyyəti, peşə, elmi və texniki fəaliyyət, informasiya və rabitə, eləcə də nəqliyyat və anbar təsərrüfatı sahələrində orta aylıq nominal əmək haqqı daha yüksək olub. Azad edilmiş ərazilərdə Azərbaycan ordusunun bölmələrinin təminatının və təcrihatının daha da yaxşılaşdırılması ilə bağlı müvafiq tədbirlər görülür. Müdafiə Nazirliyindən Ox24.com-a verilən xəbərə görə, eyni zamanda bu ərazilərdəki yaşayış məntəqələri və yüksək dağlıq ərazilərdəki yeni mövqelərdə qoşun xidməti və döyüş növbətçiliyi təşkil olunur. Yunanistanın baş naziri Kiriakos Miçotakisinin Fransadan Rafale döyüş təyyarələri alacaqları ilə bağlı açıqlaması yerli mediada böyük müzakirələrə səbəb olub. Redaktor Az xəbər verir ki, Fransa və Yunanistan arasındakı müqavilənin 2,32 milyard dollar dəyərində olduğu vurğulanıb. Döyüş təyyarələri 2021-ci ilin iyun ayında Yunanistana göndəriləcək. Ödəniş isə 3 dəfəlik olacaq. Yunanistan kütləvi informasiya vasitələrində Türkiyəyə qarşı müharibəyə hazırlaşdıqları, bunun üçün uyğun vaxtın 2022-ci ilin sonu, 2023-cü ilin ortaları olduğu öz əksini tapıb.
Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə Türkiyə-Rusiya monitoring mərkəzi Ağdamda yerləşəcək. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu 24 TV müsahibəsində deyib. O qeyd edib ki, müşahidə nöqtələri Dağlıq Qarabağa çox yaxın yerlərdə olacaq. Bizim Rusiya ilə imzaladığımız memorandumda açıq şəkildə göstərilib ki, müşahidə nöqtələri Azərbaycanın göstərdiyi yerlərdə olacaq. Ev sahibi haranı göstərirsə, müşahidə nöqtələri orada olmalıdır, deyə Türkiyə Xarici İşlər Nazirliyinin başçısı qeyd edib. Ermənistanın baş naziri Nikol Paşinyan istefasını 31 dekabrda elan edəcək. Bu barədə Hrapark qəzeti yazıb. Paşinyan istefasını və erkən parlament seçkilərinin keçiriləcəyini 31 dekabr yeni il mesajı zamanı elan edəcək, deyə bildirilir. Nəşr qeyd edib ki, ölkədə seçki məcəlləsinin islahatı prosesi sürətləndirilib. İl 10 avqustda Rusiya Kommunist Partiyasının Qafqaz bürosu Azərbaycanın Bolşevik rəhbərliyinin razılığı olmadan Naxçıvanın Şərur Dərələyəz bölgəsini Ermənistana vermək barədə qərar çıxardı. Qarabağ və Zəngəzur isə Azərbaycan ilə Ermənistan arasında mübahisəli ərazilər elan olundu. 1920-ci il noyabrın 29-unda Ermənistanın Sovet hakimiyyətinin qurulduğu elan olundu. Ermənilərin könlünü almaq üçün Rusiya Kommunist Partiyasının Qafqaz bürosunun təkidi ilə 1920-ci il noyabrın 30-unda keçirilən Azərbaycan Kommunist Partiyası MK siyasi və təşkilat bürolarının birgə iclasında Zəngəzur mahalının bir hissəsi Ermənistana verildi. Halbuki Paris Sülh Konfransı ilə bu ərazi Azərbaycan Demokratik Respublikasının beynəlxalq hüquq qulatanının ərazisi kimi göstərilmişdi. Maraqlıdır, bu qanun uyğunsuzluğun ləğvi proseduru beynəlxalq hüquqa görə necədir? Oxu24.com xəbər verir ki, məsələ ilə bağlı Axaraza açıqlama verən beynəlxalq hüquq üzrə professor Fərhad Mehdiyev deyib ki, Azərbaycan indiki halda Zəngəzur məsələsini beynəlxalq müstəvidə aktuallaşdıra bilər. Zəngəzurun hansı şərtlərdə, nəyin qarşılığında Ermənistana verilməsi məlumdur. SSR Ermənistanın sovetləşməsi qarşılığında Zəngəzuru heç bir hüquqi əsas olmadan, ən əsası da Azərbaycan xalqının razılığı olmadan verib, bu rəsmi sənədlərdə də var. Digər tərəfdən Paris Sülh Konfransında Azərbaycan, Ermənistan və Gürcüstan dövlətlərinin ərazisi rəsmi şəkildə təsdiqlənib. Zəngəzur mahalı da Azərbaycan Demokratik Respublikası ərazisi kimi qəbul edilib. Bu və digər rəsmi tarixi sənədlərlə məsələni Birləşmiş Millətlər Təşkilatı miqyasında müasir dövlətlər birliyi və digər beynəlxalq təşkilatlarda səsləndirə bilərik. Hüquqşünas bildirib ki, bu prosesin nə qədər uğurlu və ədalətli olacağını demək çətindir. Buna baxmayaraq, biz ən azı dünya ictimaiyyətinin diqqətini bu mövzuya yönəldə, bu istiqamətdə böyük bir prosesə başlaya bilərik. Əsas məsələ də odur ki, dünyaya əslində Ermənistanın necə yarandığı və 1918-ci ildə beynəlxalq aləm tərəfindən tanınan ərazilərimizin bir hissəsinin qanunsuz olaraq referendum keçirilmədən, xalqın razılığı olmadan Ermənilərə necə verildiyini sübut edə bilərik. Gerisi isə gələcəyin işidir.